Hə, mən də Allaha inanıram, özü də rüşvət alır. Həlləm qəlləm olmasan yaşaya bilməzsən deyirdilər mənə. İnsanı heç vaxt mərkəzə qoymaq olmaz. Sən hara baxırdın? Niyə mənim əlimi tutmurdun? Niyə məni öz başıma qoydun? Ölüdülər bunlar. Yalançı bir dindarlıq qılıfına giriblər. Mən bilcə onu bilirəm ki, Allaha çox ağır gedir bu sözlər. İnsanı onun pulu ilə ölçməzlər. Mən də onları sevmirəm. Kişinin gücü itəndə ortada sevgi qalır. Kişinin sadiq və sevgili bir qadına ehtiyacı olur həmişə. Mağarada belə xoşbəxt olmaq mümkündür.